İyun ayın 16'sı, Laçın şəhəri saat 1. Səhərdən Laçını bütün burada olan hərbi qüvvələr, hərbi texniklər atıb gedir. Və Laçına qayıdan fikriyyətli oğullar yalnız gördüyümüz uşaqlardır. Onlar da indi tez bölünüb gürbəgür postları tutub Laçını ermənilərdən xilas etmək istəyir. Gələcəyəm, mən gedəcəm. Səhər ki mən gedəcəyəm, eləsin qabanı zərf verməyə mənim imkanım yoxdur. Ölərəm burada qalaram.